Bismillahir Rahmanir Rahim. Əziz müsəlmanlar. Bu gün mən sizə sağlamdaykən cənnətlə müjdələnmiş bir qadının əhvalatını danışacağam. İmam Buxari və Müslim, rahimahumullah-ın səhifələrində rəvayət edilən hədis xəbər verir ki, Ata İbn Əbi Rabah, rahiməhu Allah demişdir. Bir gün İbn Abbas, radiyallahu anhu mənə dedi: "Sənə cənnət əhlindən olan bir qadını göstərimmi?" Mən göstər dedim. İbn Abbas radiyallahu mahu dedi. Bu gördüyün zəncir qadın bir vaxt Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına gəlib dedi. Ya Rasulullah mən bəzən bayılıram və üstüm açılır. Mənim üçün Allah'a dua et. Allah mənə şəfa versin. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi. İstəyirsən səbr et. Sənə cənnət nəsib olsun. İstəyirsənsə dua edim, Allah sənə can sağlamlığı versin. Qadın dedi: Mən səbir edərəm. Amma mənim üstüm açılır. Allah'a dua et ki, üstüm açılmasın. Peyğəmbər sallallahu əleyhi və səlləm də onun üçün dua etdi. Diqqət edin, əzizim şəmonlar. Bu qadının Peyğəmbər sallallahu əleyhi və səlləmin verdiyi vəd ilə Cənnətə girəcəyini bildiyi halda üst başının açılması ilə iffətinə zərrə qədər də olsa kölgə düşə biləcəyini özünə dərddedir. Budur İslamın dəyərlərini öz həyatında qüsursuz şəkildə əks etdirən əxlağın nümunəsi. Bu qadın bayılıqdan sonra üstünün açıldığına görə günah qazanmır. Bilər ekten öz bədən əzalarını naməhremlərə göstərmir. Buna görə günah kazanmır. Lakin hətta belə olduğu halda istəyir ki, heç kəs onun bədən əzalarını görməsin. Görünən dərəcədə iffətini qorumağa can atır. Allah da ona istədiyini nəsib edir. Rəsulullah sallallahu əleyhi və səlləm onun üçün dua edir və o gündən sonra ömrünün sonuna dək nə vaxt bayılırsa heç vaxt üstü açılmır. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm ona dua edir və o artıq sağlamlığındaykən bilir ki, cənnət əhlindəndir. İbn Abbas radiyallahu anh də bunu fəxrlə öz tələbəsinə rəvayət edir ki, bax bu qadın sağlamlığındaykən cənnətlə müjdələnib.